Tarix 2006-cı il. Bu şeiri deyərkən Orxan Babayevin cəmi 6 yaşı vardı. Sanki balaca Orxan əmin idi ki, illər sonra doğma Şuşamız və digər rayonlarımız düşməndən azad edilərkən o da bu mübarizədə savaşacaq. Qumanın Zərdabi qəsəbə sakini olan Orxan vətən müharibəmizin qəhrəman qazilərindən biridir. Valideynləri deyir ki, Orxan Babayevin uşaqlıqdan hərb sənətinə böyük marağı olub. Elə buna görə də hərbi xidmətdən sonra o orduda qalmaq qərarına gəlib. Orxan əskərliyə gedib gəldi. Ondan sonra hərbiyə getmək fikrinə düşdü. Əvvəllərdə hərbiyə getmək istədiyi ürəyində arzusu var idi. Sonradan da hərbiyə qəbul olundu. Döyüşlərdə iştirak etdi. Buna baxmayaraq Orxan yaralandı. Yaralansa da oğlumla fəxr edirəm ki, vətən yolunda, vətən müharibəsində yaralanıb. Şəhidlərimizə də Allah rəhmət eləsin. Vətən müharibəmiz başlayan gündən döyüşlərə qatılan Orxan Babayev Cəbrayıl və Füzuli rayonlarının Hadrut qəsəbəsinin düşməndən azad edilməsi əməliyyatlarında fəal iştirak edib. Bu döyüşlərdə düşmənin canlı qüvvəsi və texnikasının məhv edilməsində öz əməyini əsirgəməyib. Xocavənd istiqamətində gedən şiddətli döyüşdə isə ayağından və qolundan qəlbə yarası alıb. Azərbaycan ordusu qorxmadan, cəsarətlə erməni silahlı birləşmələrinin hər canlı qüvvəsinin, döyüş texnikasının hamısını sıradan çıxarmışdı. Mən də həmin döyüşlərdə 25 gün iştirak eləmişəm və bununla da fəxr edirəm. Bizim ordu həm hərbi sənaye baxımından, həm də döyüş ruhu baxımından ermənilərdə çox üstün idi. Çünki bizim ordu öz torpaqlarında döyüşürdü və öz torpaqlarını xain ermənilərə çıxarmaq üçün döyüşürdü. Və bunu da başardı. Biz bununla da fəxr edirik. Fəxr edirəm ki, mən belə bir ordunun nümayəndəsiyəm. Orxanın atası Ənvər Babayev də 1-ci Qarabağ müharibəsinin könüllü iştirakçılarındandır. Ənvər kişi bugün iki qat sevincilidir. Bir tərəfdən böyük qələbəmizə sevinir, digər tərəfdən isə haqq savaşımızda əməyi olan oğlu ilə qürur duyur. Biz 1-ci Qarabağ müharibəsində iştirak etmişik, düzdür. Ancaq ki, bizdə ora sursatımız olmadığına görə biz məğlub olduq. Ancaq bizim bacarmadıqlarımızı indi övladlarımız, Ali Başkomandan İlham Əliyev cənablarının yumruğu əsasında birləşərək azad elədilər. Bununla da mən fəxr edirəm ki, övladlarımız axı ki azad elədi, şəhidlərimizin qanını yerdə qoymadılar. Hazırda ayağında 4 qəlpə daşıyan Orxan yaxın günlərdə yenidən əməliyyat olunacaq. Cəsur qazinin indi ən böyük arzusu tezliklə sağlamlığına qovuşmaq və sevdiyi peşəsinə geri dönməkdir. Bir də uşaqlıq arzusu olan Cıdır düzünə getmək və xarı bülbül dərmək.